Azərbaycanın iki hərbiçisi qarış qınına düşüb. Azərbaycan ordusunun iki hərbi qulluqçusu Gizir Abdullayev Hafiz Məhədoğlu və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Məmmədov Fərrux Fərmanoğlu mövqe istiqamətində hərəkət edərkən qarış qınına düşüblər. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Hazırda hərbi qulluqçuların tapılması üçün ixtisaslı xilasiyyətçilərin iştirakı və xüsusi texnikanın cəlb edilməsi ilə axtarış xilas etmə əməliyyatı həyata keçirilir. Videonu bəyənib kanala abunə olaraq bizə dəstək olun. Bizi izlədiyiniz üçün təşəkkür edirik.